və növbəti nominasiyamızı təqdim etmək üçün Lalə Qəzəfər dəvət etmək istəyirik sizi səhnəyə. Müxbir jurnalist Lalə xanım Qəzəfər. Lalə xanım Qəzəfər burdadırmı? Burdadır. O, qırmızı libası ilə səhnəmizə doğru ilərləyir. Xoş gəldiniz. Təşəkkür edirəm, o gözəl aparıcılarınıza. Minnətdaram hər birinizə, hər birinizə bayramınızı təbrik edirəm. Mənə bu ödülü təqdim etdiklərinə görə çox təşəkkür edirəm media qrupa. Var olun, Eşən bəy, bu arada sizlə aparıcılarınız, gözəl aparıcılarınız. Mükafatınızı zəhmət olmasa alın. Təbrik edirik sizi. Təbrik edirik. Bol olsun. Və getməyin buradan. İkiniz də qırmızı giymişsiniz. Düzdür. Əslində sürpriz olacaqdı, amma qoy mən açıqlamayın, buyurun. Siz özünüz təqdim edin. Mən artıq utandım, başa düşdüm. Yalandan deyə bilmərəm ki, başa düşmədim, başa düşdüm artıq. İndi isə təqdim olunur. Azad Azərbaycan Teleradio Tatlı Yayım Şirkətinin əməkdaşı, gözəl xanım, gözəl aparıcımız Nərgiz xanım Məmmədova. Təbrik edirik sizi, Nərgiz xanım. Sağ olun, təşəkkür edirəm. Çox sağ olun. Təbrik edirəm, Nərgiz, nəhayət keçdim ora, mən keçdim bura, nə gözəl. Bayaqdan bunu gözləyirəm məndə. Uğurların bol olsun. Artıq neçə saat? Təşəkkür bildirirəm diqqətiniz üçün, əziz dostlar. Doğrudan da gözləmirdim, amma yenə də bu sizin diqqətinizdir. Təşəkkürlər Elşən Əliyev. Xüsusilə sizə təşəkkürümü bildirirəm.